Təhlükəsizlik üçün motodəbilqədən istifadə etmək lazımdır. Təhlükəsizlik üçün piyada keçidindən düzgün istifadə edin. Kaş ki şəhərimizdə skuter sürənlər üçün xüsusi zolaq olardı. Cari ilin 6 ay ərzində moped və motosikletlərin iştirakı ilə Respublika ərazisində ümumilikdə ölüm və xəsarətlə nəticələnən 26 yol nəqliyyat hadisəsi qeydə alınıb ki, nəticədə 10 nəfər həyatını itirib, 19 nəfər isə xəsarət alıb. Həmin müddət ərzində velosipedçilərin iştirakı ilə ölüm və xəsarətlə nəticələnən 15 yol nəqliyyat hadisəsi qeydə alınıb ki, nəticədə 10 nəfər həyatını itirib, 7 nəfər isə xəsarət alıb. Bütün bunları nəzərə alaraq bu tip nəqliyyat vasitəsi sürücülərindən xahiş edirik ki, qaydalara ciddi riayət etsinlər, özləri ilə yanaşı digər yol hərəkət iştirakçılarının həyat və sağlamlığına təhlükə yaratmasınlar.